Baxın, mən indi sizdən soruşuram. G hərfi hansı səsləri verir? Özünüz üçün deyin. Mən də burdan bir-bir deyirəm və onlar hansı hallarda fərqli səsləri çıxarır, izahlı şəkildə bildirəcəm. Deməli, G hərfinin verdiyi səslər hansılardır? Birincisi elə Q səsi. İkincisi K səsi. Üçüncüsü X səsi. Dördüncüsü Q səsi. Neçə cür səsi çıxardı Q hərfi, ay uşaqlar? G hərfi hansı səsləri çıxardı? Q səsini, K səsini, X səsini və Q səsini çıxardı. Gəlin biz birinci G hərfinin verdiyi Q səsindən danışaq. Görək hansı hallarda Q səsini verir. İki sait arasında. İki sait arasında. Aha, yəni Q səsini versin. Baxaq. İki sait arasında Q səsi. Nümunə yazaq. Rəqəm. Baxın. Q hardadır? İki dənə saitin arasındadır. Deməli, hansı səsi verəcək? Olduğu kimi. Elə Q səsini verəcək. Başqa. Görək yenə hansı halda Q hərfi Q səsini verir. Cingiltili samitdən əvvəl gələrsə. Cingiltili samitdən əvvəl gələrsə. Nümunə yazaq. İqbal. Q'dan sonra nə gəlib? B. Cingiltili. İqbal. Elə Q səsini verdi. Niyə? Çünki Q'dan sonra cingiltili samit gəlib. İndi baxın, uşaqlar. Mən söz sonundakı Q'dan danışmıram ha bu qaydada. Görürsünüz, söz ortasındakı Q'da. Söz ortasındakı Q'dan sonra cingiltili gəlib. Hə. Söz sonundakı Q'dan sonra saitin, samitin gəlməsi başqa qaydadır. Bu qaydanı izah edəndə uşaqlar səhv anlayır. Elə bilir ki, o sondakı Q hərfinə də aiddir. Xeyr. Sırf söz ortasındakı G hərfinə aiddir. Kökdən söhbət gedir. Daha sonra başqa nümunə nə yaza bilərik? İqlim. İqlim. Burada da Q'dan sonra L hərfi gəlib. Ona görə də, yəni cingiltilidir. Cingiltili olduğuna görə Q elə olduğu kimi qalır. Aha. Daha sonra bir də hansı halda Q hərfi Q səsini verir? Söz sonundakı Q'dan danışaq. Bu, ərəb-fars mənşəli sözlər olan Q hərfinin bitişi ilə bağlı olan sözlərə aiddir. Bunlardan biri, məsələn, hüquq. Hüquq. Nümunəni yazdım. Qaydanı da yazacağım. Hüquq. Elmi. Hüquq. Elmi. Necə oldu ki, buradakı söz sonundakı Q olduğu kimi Q səsini verdi. İndi bunun qaydasını yazıram. Söz sonunda Q hərfi olan sözlərə saitlə başlanan söz və ya şəkilçi artırdıqda söz və ya şəkilçi artırdıqda
Artırdıqda. Aha, sonunda Q hərfi olan sözlərə saitlə başlanan söz və ya şəkilçi artırdıqda Q elə olduğu kimi qalır. Yəni Q səsində də qalır. Baxaq. Hüquq, elmi yazdıq da eləmi? Nümunəni yazdıq biz artıq. Bunu yenidən yazmağın mənası yoxdur. İndi buna sözü yazmışıq. Q ilə bitən sözdən sonra saitlə başlanan söz gəlib. Olduğu kimi qaldı. İndi bir dənə də şəkilçi artıraq. Hüququn. Hüququn. Nə olacaq? Sizcə dəyişəcək, yoxsa olduğu kimi qalacaq? Bəli, olduğu kimi qalacaq. Dəyişməyəcək. Səbəb nə oldu? Hüquq sözü kök sonu q ilə bitib və ərəb fars mənşəli sözdür. İndi onu da tapmağın yolunu sizə bildirəcəm. Nə zaman bu söz ərəb fars mənşəlidir, nə zaman da milli mənşəli sözdür. Ərəb fars mənşəli olan sözün sonu q ilə bitərsə və biz buna şəkilçi, saitlə başlanan şəkilçi, həmçinin saitlə başlanan söz artırdıqda q olduğu kimi qalır, dəyişmir. Hüququn. Vəssalam, bu G hərfinin verdiyi Q səsi ilə bağlı olan qayda oldu. Gəlin bir təkrar edək. Uşaqlar, mən indi sizdən soruşuram. Q hərfi hansı səsləri verdi? Q səsinin özünü, K səsini, X səsini və Ğ səsini. Biz indi hansını öyrəndik bu dəqiqə? Q-nın verdiyi Q səsini öyrəndik. Deməli, hansı hallarda Q səsini verirdi? Siz məndən qabaq cavab verin. Deməli, iki sait arasında Q hərfi varsa, Q olduğu kimi qalacaq. Rəqəm, naqil, naqis və s. Daha sonra söz ortasında kökün içərisində Q var və Q-dan sonra cingiltili samit gəlir. Beləliklə də Q hərfi olduğu kimi qalır, dəyişmir. Səbəb nə oldu? Özündən sonra cingiltili samitin gəlməsi oldu. Cingiltili samitin gəlməsi oldu. İqlim, iqbal. Daha sonra başqa hansı halda Q elə Q səsini verdi? Bir də söz sonunda ərəb fars mənşəli sözlərdən söhbət gedir. Ha, burada milli mənşəli sözlərimizdən söhbət getmir. Söz sonunda Q hərfi ilə söz bitirsə, biz buna saitlə başlanan sözdə artırsaq, şəkilçidə artırsaq, Q elə olduğu kimi qalacaq. Q səsini də verəcək. Belə. Bura qədər yəqin ki, aydındır.